Adətən stomatoloqlar kariyesi təmizləyib, yaranan boşluğu qətran, farfor ya da gümüş və başqa metalların qarışığı ilə doldururlar. Lakin Londonda yerləşən Kal Kollecinin tədqiqatçıların yeni yanaşmaları var. Professor Paul Sharpe'nin sözlərinə görə, bu sadə sistemlə diş yaranan boşluğu təbii yolla özü doldurur. Kiçik bir süngərə dərman tökülür və bu süngər dişin içinə stomatoloqun açdığı boşluğa yerləşdirilir. Bu, təbii prosesə təkan verir ki, onsuz da zədədən sonra bu proses başlayır. Amma bu üsulla proses daha da tezləşir ki, dişdəki böyük boşluq bərpa olunsun. Proses zamanı təbii material, dentin yaranır. Burada proses çox gözəl göstərilir. Buradakı tünd göy rəngdəki material dentindir. Bunlar isə süngərin qalıqlardır. Dentinin bərpasına təkan verən dərmanın artıq Alzheimer kimi nevroloji xəstəliklərin müalicəsində istifadəsi təsdiqlənib. Biz çox daha kiçik dozalardan istifadə edirik və dərmanı sadəcə dişin içinə vururuq. Ümid edirik ki, daha öncə bu dərmandan böyük dozalarda istifadə olunduğu və təhlükəsiz olduğuna dair məlumatlar əldə edildiyi üçün biz müvafiq səlahiyyətli orqanlara gedib, baxın, bu dərmanın təhlükəsiz olduğu artıq yoxlanılıb, biz isə bundan bu cür istifadə edirik deyəcəyik. Və ümid edirik ki, bu bizim kliniki sınaq başladıb, bu üsulu pasiyentlərə tətbiq etməyimizi tezləşdirəcək. The time that we can get this into a clinical trial and get it into patients. Ağız sağlamlığı fondundan Nigel Carter bu yeni proseduru diş müalicəsinə həyəcan verici alternativ adlandırır. So actually regrowing the kariyes səbəbilə zədələnən dişin öz-özünü bərpa etməsi böyük addımdır. Lakin biz yenə də diş çürüyünün qarşısının alınmasının çox mühüm olduğunu unutmamalıyıq. Çünki bu qarşısı alınan bir xəstəlikdir. We're talking about a totally preventable disease. Amma hələ ki stomatoloqların bir tək məsləhəti var. Dişlərinizi mütəmadi olaraq fırçalamağa davam edin.